əmək haqqı sistemi ilbəil təkmilləşdirilir, optimallaşdırılır. Əmək bazarının şərtlərinə uyğunluq istiqamətində tədbirlər görülür. Bu sözləri İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İnvestisiya Şöbəsinin müdürü Yadigar Mahmudzadə İcbari Tibbi Sığortanın tətbiqindən sonra tibb işçilərinin təsdiq edilən əmək haqları və əlavələrinə artım olacaqmı sualını cavablandırarkən deyib. Onun sözlərinə görə bu tədbirlərin görülməsi müəyyən statistik məlumatlara istinadən edilir. Əlavələrin artırılması üçün fundamental baz olmalıdır ki, biz ona əsasən düzgün adımlar ataq. Bu işin maliyyə yükü var. İcbari Tibbi Sığorta Fondunun maliyyə imkanlarını mövcud əmək haqqı sistemləri ilə uzlaşdırırıq. Çünki sabah biz əmək haqqı artımını qarşılamalıyıq. Biz daim ilbəil bu qaydaların təkmilləşdirilməsinə baxacaq. Ölkə üzrə biz bu ildən keçid etmişik. Böyük ehtimalla ilin sonuna ölkə üzrə toplanan statistik məlumatlara əsaslanaraq hansısa istiqamətdə əlavələrin artırılmasına, eləcə də bəzi ixtisaslarda mövcud olmayan əlavələrin verilməsi istiqamətində də yeniliklərin edilməsi gözlənilir.